İlandağ. İlandağ Naxçıvan Muxtar Respublikasının Culfa rayonunda yerləşir və hündürlüyü 2415 metrdir. Vulkan mənşəli dağın yamacları sıldırımlıdır. Qədim əfsanəyə görə Nuh peyğəmbərin gəmisi yolda gəmi qayadan başqa bir dağın zirvəsinə də toxunub və onu yarıb keçərkən bərk yırğalanıb. Bu zaman Nuh peyğəmbər deyib: "İnan, dağdır." Tədqiqatçılar İlandağ adını bu əfsanə ilə əlaqələndirirlər. Sonralar İlandağ sözü xalq təfəkküründə Elandağ, İlandağ şəklinə düşüb. İlan dağa zirvəsinin formasına görə Haça dağ da deyirlər. İlan dağın zirvəsinə 3 və ya 4 cığırla qalxmaq mümkündür. Şahdağ. Qusar rayonu ərazisində yerləşən Şahdağ zirvəsinin hündürlüyü 4243 metrdir. Bu dağın adının yaranması haqqında xalq rəvayətləri var. Tədqiqatçılara görə bu oronimə yüksək uca, hündür dağ olmasına görə Şahdağ, yəni dağların şahı, ən yüksək deyilib. Tufandağ. Baş Qafqaz silsiləsində yerləşən dağın hündürlüyü 4205 metrdir. Yerli əhalinin məlumatına görə bu ad dağda tez-tez şiddətli külək, çovğun, tufan qopması ilə bağlıdır. Kəpəz dağı. Kəpəz dağı Kiçik Qafqazda, Gölgör rayonunun ərazisində, Ağ Su çayının mənbəyində yerləşir. Hündürlüyü 3066 metrdir. Cənub yamacı nisbətən meyilli, şimal yamacı dik və uçurumludur. Güclü zəlzələlər nəticəsində Kəpəzdə bir neçə dəfə uçqunlar olub. Uçqun materialları Ağ Su çayının məcrasını kəsərək dağ gölləri olan Göygöl və Maral gölü əmələ gətirib. Bazar düzü. Bazar düzü zirvəsi Azərbaycanın ən hündür nöqtəsidir və hündürlüyü 4466 metrdir. Böyük Qafqaz dağlarının Baş Qafqaz silsiləsində, Rusiya Federasiyası ilə sərhəddə Qusar rayonu ərazisində yerləşir.